Salam, Real'a baxırsınız. Fevralın 23 akşam saatlerinden etibaren ölkə ərazisində müşahidə olunan intensiv hava şəraiti hal-hazırda davam etməkdədir. Digər qurumlar kimi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də xüsusi iş rejimində çalışır. Lakin agentliyin gördüyü işlərlə bağlı bizə ətraflı məlumatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat rəhbəri Anar bəy Nəcəfli çatdıracaq. Anar müəllim, xoş gördük bir daha. Zəhmət olmasa bizə ətraflı məlumat çatdırardınız. Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Gördüyünüz ki, yəni qeyri-sabit hava şəraiti davam edir. Xüsusən də çovğun, küləyinin çovğun hava şəraiti var. Havazda dayandığımız ərazi Bakı dairəvi bir avtomobil yoludur və ən çox problem yaşanan yollardan biridir. Çünki bura açıqlıqdır və çovğun daha çox hiss olunur burada, yolların buzlaşması və qarın da yağması davam etdiyi üçün yəni təmizlənmiş ərazilər yenidən bir müddətdən sonra qarla örtülür. Buna görə də gecə boyu bu ərazilərdə, ümumiyyətlə Bakı şəhərinin bizim xidmət etdiyimiz ərazilərdə bu əsas prospektlərdir. Nobel, Babək, Ziya Bünyadov, Heydər Əliyev prospekti, Zığ hava yolu, avtomobil yolu, Mərdəkan şossesi və Bakı dairə bir avtomobil yolu, həmçinin Bakı şəhərinə da giriş-çıxış yollardır ki, bu yollarda biz xidmət aparmışıq gecə boyu və hal-hazırda davam etdirilir. Gördüyünüz kimi, yəni texnikalar hal-hazırda duz qarışı, duzqum qarışığı texnikaya yüklənir və digər texnikalar isə aşağıda artıq yolun təmizlənməsi işlərindən prosesinə cəlb olunublar və digər ərazilərdə də bu kimi işlərimiz davam etdirilir. Ümumiyyətlə, yəni biz düzdür, yəni agentlik olaraq çalışırıq ki, qısa müddət ərzində hər hansı bir ərazidə yaranan problemi aradan qaldıraq, amma sürücülərimiz də bu hava şəraitinə hazır olmalıdırlar. Çünki bizim gördüyümüz, yəni işlərə rəğmən, əgər sürücü hazırlıqlı deyilsə və ümumiyyətlə idarə etdiyi avtomobil ən azı qış şinlərinə təchiz olunmayıbsa, onun hərəkətində mütləq şəkildə problem yaranacaq və onun yaratdığı problem digər hərəkət iştirakçılarına da nəticədə problemaniyyə törədəcək və ərazilərdə müəyyən sıxlıq yaranacaq. Bu da həmin əraziyə bizim texnikalarımızda daxil olmasına əngəl törədəcək. Ümumilikdə bizim əsas avtomobil yollarında, nəinki Bakı şəhərində, əsas avtomobil yollarında da gecə boyu və səhər saatlarında işlər davam etdirilib. Hal-hazırda şimal və şimal-şərq istiqamətində avtomobil yollarında qarın yağması davam edir. Buzlaşma var, çünki mənfi dərəcə temperatur var, 10 dərəcəyə qədər temperatur enib. Digər yollarda isə hal-hazırda vəziyyət normaldır. Yəni, mərkəz aran yollarında, cənub və cənub-şərq istiqamətindəki yollarda hər hansı bir problem müşahidə olunmur. Əsas problem şimal, şimal-şərq istiqamətində və Bakı şəhərinin giriş-çıxış hissələrindədir ki, var ki, bu ərazilərdə də yəni, agentliyin əməkdaşları səfərbər olunub problemin aradan qaldırılması üçün. Oldu, çox sağ olun. Onu da qeyd edim ki, bir daha hal-hazırda müsahibimiz Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat rəhbəri Anar Nəcəfli idi. Təşəkkür edirik.